bütün ömür halis sevincine, cesa hayatın tadı olmazdı. Ne derler enişli yokuşluğunda, calımlı cedişliğinde. Der calan konar, konan da uçar. Sonuç ölümünde. Yine de derim, ayın bir yüzü, karanlık da bir yüz ışık. O karanlık ışıklık hayatımızın aynası. Yani heç bir şəxs ola bilməz ki, desin ki, mənim ömrüm daim ışıqlı olubdur. Yaxud daim qaranlıq. Allah Taala yaradıcı, yaratdığı bəndəyə hər xassə verir. Sevinçli günlərdə verir, kədərli günlərdə verir. İnsanın aliliyi odur ki, o günlərə tab gətirə bilsin. Səbr deyilən böyük bir tövsiyəmiz Allah Taala tərəfindən. O səbri əldə etməli. Səbr olarsa, elə bilə biz öhdəliklərin qarşısına gələ bilər. Kübra doktorun ürəyi o qədər yumuşaq idi ki, tələbələri ilə qəzəbli danışa bilmirdi. Biz üç qardaşıq, yalnız anam burada mənimlə qaldı bir yerdə. Mən yalnız sözü, söhbəti orada mənə deyirdi. Mənim də indi nə sirrim, bir sözüm orada anama deyirdi. Gerçekten bir anneydi. Annem duyunca, haberini alınca bana kızım sen dedi, orada anneni kaybettin dedi. Müasir dünyamızın ən böyük şəxsiyyətlərindən biri Heydər Əliyev müəllimin cəmiyyətdə rolunu yüksək qiymətləndirərək demişdi. Mən yer üzündə müəllimdən yüksək yad tanımıram. Doğrudan da hər birimizin taleyində müəllim həlledici rol oynayır. Çox vaxt ideallarımızı da müəllimlərimizin arasından seçirik. Müəllimlərimizə baxıb ətrafımızla münasibətimizi qurmağa çalışırıq. Hər birimizin qəlbində heykəlləşmiş bir əbədi müəllim obrazı olur. Bu adın böyüklüyünə müəllimlərimizi daim hörmətlə anır və yad edirik. Belə müəllimlərdən biri də Azərbaycan Respublikasının əməkdar müəllimi, Naxçıvan Muxtar Respublikasının əməkdar həkimi Kübra Cəfərovadır. Kübra xanım mənim uşaqlığımdan bəri gələn bir xatirədir. Biz ikimiz də Əlxa məhəlləsinin qızı olmuşuq. Onlar bizdən bir 8 yaş böyük olardılar, bir dəstə qızlarıdırlar, rəfiqə idilər. Biz isə onlardan balacaydıq. Mən institutu hazırlaşırdım. Kübra doktor 4-cü kursda oxuyurdu və tətilə gəlmişdi. Mən onun gözəlliyi, yaraşığı, danışığı, insanlara münasibəti və Əlxan məhəlləsinin o qıza olan sevgisi məni çox sevindirirdi. Mən də qaçırdım, yaxınına gedirdim, kontakta olmaq istəyirdim. Və bir gün qonşumuzda bir qoca Banu xala var idi. Kübra doktor onu elə Əlxan məhəlləsində böyük bir tutaca ağacımız var idi. Onun yanındaca, kölgəsindəcə onun şikayətlərini dinlədi və ona təyinat yazdı. Və mən qaça-qaça evə gəldim, nənəm Səməngül xalaya dedim ki, ay ana, sən bilirsən, Kübra artıq həkimdir. O resept yazdı, Banu xalam sağaldacaq. Və elə o vaxtdan bəlkə də Kübra xanıma özəndim. Yoxsa həm də nənəmin arzusuydu, həkim olmaq qərarına verdim. Və Kübra doktorun mənim həyatımda xanımlıqda rolu çox olub. Yoldaşlıqda rolu çox olub. Kübra doktor elə bir xanım idi ki, o olan məclisdə qeybət, bəd söhbətlər, kiminsə könlünə dəymək, kiminsə keçmişini qurcalamaq mümkün deyildi. Həyat dolu bir qadın, pozitiv bir qadın idi. Nə qədər dərdin olsa, o səni 3 dəqiqənin içində qaytarardı həyatına ki, buradasan, buradakı olanlardan danış. Hər kəsə əl açardı. Kübra doktorun ürəyi o qədər yumuşaq idi ki, tələbələri ilə qəzəbli danışa bilmirdi. Lap gecədə, gündüzdə, təkrar dərslərdə çalışırdı ki, bütün tələbələri yaxşı qiymət alsınlar və həm də onlara ana olurdu. Neçə dəfə şahid olmuşam ki, uşaqlar onun evində iftar yeməyinə gəlirlər və yaxud da elə-belə hazırlığa gəlib gedəndə onları bir çay süfrəsi açır. Yəni, ana necə qayğı göstərər?
Və Nurlan adında bir tələbəmiz var Mingəçevirdən. İndi adlı sanlı həkim olub. Deyir ki, doktor, siz bilirsiniz o mənə ana olub. Mən Naxçıvanda olanda heç mən hiss eləməmişəm ki, qəriblikdəyəm. Kübra doktor mənə bişirdiyi yeməklərdən qonaq eləyib, evinə çağırıb, hazırlığıma kömək olub. Mən çox təəssüflənirəm ki, elə bir xanım rəhmətə gedib. Kübra doktor həkim kimi, çox gözəl həkim, müəllim, qayğıkeş ana evlatlarına olmuşdu. Mən ondan neçə illərdir bir yerdə işləyirəm və bu neçə il ərzində onun nə qədər qayğıkeş insan olduğuna şahid olmuşam. Mən onun o qədər müsbət xüsusiyyətləri var ki, onun müsbət xüsusiyyətlərini saymaqla bitməz. Tələbələrinə qarşı onları da ana qayğısı göstərirdi. Mənə də ana qayğısı göstərirdi. Birinin bir çətinliyi olan kimi tez məsləhət verirdi, ya ona yetirdi o çətinliyini aradan qaldırmaq üçün əlindən gələni eləyirdi. O barədə mən çox ona heyran idim. Bütün tələbələrinə yetirdi, o tək birinə, ikisinə, yox, hamısına eyni gözlə baxırdı, hamısına. O istər təhsildə, istərsə də təhsildən kənarda onlara necə qayğı göstərdiyinin mən şahidi olmuşam. Eyni zamanda mən özümə də o qədər gözəl məsləhətlər verirdi ki, onun məsləhətlərinə hamı demək olar ki, heyran qalırdı. Onun məsləhətlərinə qulaq asan adam həmişə xeyir çəkirdi. Ona görə də bugünkü gündə mən onu çox hörmətlə anıram. Kübra Cəfərova 1946-cı ildə Babək rayonunun Nehrəm kəndində zəhmətkeş bir ailədə dünyaya göz açmışdır. 1952-1960-cı illərdə Naxçıvan şəhər 5 nömrəli tam orta məktəbdə təhsilini almışdır. 1960-cı ildə Naxçıvan Tibb Məktəbinin mamalıq şöbəsinə daxil olub. 1964-cü ildə həmin məktəbi fərqlənmə diplomu ilə bitirir. Həmin ildə Naxçıvan şəhər xəstəxanasında sanitar xidmətçi vəzifəsində əmək fəaliyyətinə başlayır. 1965-ci ildə Azərbaycan Dövlət Tibb Universitetinə daxil olur. 1971-ci ildə pediatr ixtisası üzrə həkim kimi təhsilini başa vurur. Təyinatla Naxçıvan Birləşmiş Uşaq Xəstəxanasında sahə həkimi kimi əmək fəaliyyətini davam etdirir. Həmin müddətdə müəllim kimi tibb məktəbində də fəaliyyətini davam etdirir. Sonralar Uşaq Xəstəxanasında ordinator həkimlik peşəsini yiyələnir. 1978-1985-ci illər ərzində Naxçıvan Tibb Məktəbinin direktor vəzifəsində çalışır. 1985-ci ildən 1999-cu ilə qədər tibb məktəbində pedaqoji fəaliyyətini davam etdirir. Həmin ildən Naxçıvan Dövlət Universitetində açılmış tibb fakültəsinə müəllim təyin olunur. Yüksək təşkilatçılıq fəaliyyətini nəzərə alaraq bir neçə dəfə Naxçıvan Şəhər Sovetinin deputatı seçilir. 1980-ci ildə Sankt-Peterburq şəhərində səhiyyənin gigiyenası və səhiyyənin tərkibi işi üzrə təkmilləşdirmə kurslarında olur. İşlədiyi illər ərzində mütəmadi olaraq Türkiyənin bir neçə universitetində tələbələrlə təcrübəyə gedir. Uzun illər istər onun pedaqoji fəaliyyəti, istərsə də həkimlik sahəsində fəaliyyəti dövlətimiz tərəfindən qiymətləndirilərək ona Azərbaycan Respublikasının əməkdar müəllimi və Naxçıvan Muxtar Respublikasının əməkdar həkimi fəxri adları verilir. Ömrünün sonuna qədər müəllimlik peşəsinin vurğunu olan Kübra Cəfərova Naxçıvan Dövlət Universitetinin tibb fakültəsində çalışmışdır. Onu da xüsusilə vurğulamaq istərdik ki, Kübra xanım həkim kimin əmək fəaliyyətinə başlasa da müəyyən səbəblərə görə bu sənətin ardınca gedə bilməyib. Çünki həkimlik elə bir sahədir ki, gecə növbələri, gecə zəngləri onun həyatına öz təsirini göstərirdi. Çox erkən ömürgün yoldaşı Fərman müəllim dünyasını dəyişdiyinə görə o ailədə həm ana, həm də ata kimin ailənin qayğılarını çiyinlərinə götürür. Ailədə 3 oğul dünyaya gəlmişdi. Doğmalarının qeyd etdiyinə görə övladlarını heç kimə həvalə etməzmiş. O baxımdan da pedaqoji fəaliyyətini davam etdirmək fikrinə düşür. Amma buna baxmayaraq, yenə də tibb elmini öyrənməkdən yan keçmir. Həkim kimin fəaliyyət göstərməsə də ixtisaslı həkim kadrlarının yetişməsində Kübra Cəfərovanın xidmətləri əvəzsizdir. Bugün onun tələbələri, müəllimləri, kollektivi onun haqqında ürək dolusu danışırlar.
Kübra xanımla biz 1999-cu ildə Naxçıvan Dövlət Universitetində pediatriya ixtisası açıldığı bir dövrdən bir fakültədə, bir kafedrada işləmişik. Kübra xanım fakültəmizdə anatomiya fənnini uğurla tədris edən müəllimlərimdən biridir. Mən Kübra xanımı tibb məktəbində işlədiyi dövrdən də tanırdım. Çox yüksək elmi potensiala malik olan bir müəllimə idi və anatomiya fənnini sevə-sevə tələbələrimiz öyrədirdi. Tələbələrimiz o fənnə çox böyük maraq göstərirdilər və Kübra xanım həmçinin dərsdən kənar zamanlarda da o fənnin tədrisi ilə məşğul olurdu. Uşaqların üzərində çalışırdı, sxemlər cızırdı özündən və tələbələrə o fənni sevə-sevə öyrədirdi. Öz fənninə çox bağlı bir insanıdı və bizim fakültədə işlədiyi 19 il müddətində Kübra xanım minlərlə tibb kadrlarının hazırlanmasına uğurla xidmət göstərmişdi və bugün onun hazırladığı kadrlar nəinki Azərbaycanda, Avropada, Amerikada, Türkiyə Cümhuriyyətinin bir çox universitetlərində uğurla çalışırlar və Kübra xanıma bugün böyük sevinclə həmişə yad edirlər, ona Allahdan rəhmət diləyirlər. Kübra xanımın onların üstündə böyük zəhmətləri olduğunu həmişə dillərinə gətirmiş olurlar. Şəhriban Sarıhan, Naxçıvan Dövlət Üniversitesi Tıp Fakültesi mezunuyum artık diyebilirim. Çünkü ben 2014 yılında Naxçıvan'a geldim. 17 yaşında kendisini bir çocuk gibi hissedip artık 7 yıl içerisinde Naxçıvan'da büyümüş bir genç gibi görüyorum kendimi. Evet, 17 yaşıma kadar belki ailem büyüttü ama koca 7 yılımı Naxçıvan'da geçirdim. Burada o kadar değerli insanlar kazandım. Bazen kendimi çok şanslı hissediyorum. Çünkü beni seven insanları biriktirdim. Hani bir yerlerden göçüp gidince acaba hani arkamda bıraktıklarım mı neler diye hep hatırlarız. Bu yıl buradaki son yılım benim için çok zor olacak. Hatta bu yüzden buradan ayrılmamak için bir yıl daha kalmak istiyorum. Burada bana hocalarımın birçok desteği oldu. Bu destek hani başka değil, sevgi. Hani hayattaki insanı hayata bağlayan nedir diye sorsalar ben sevgi derim. Hayatın maneviyatı sevgiden ileri, saygıdan ileri gidiyor. Geçen yıl benim için çok değerli olan anne yerinde gördüğüm, kendisinin adı her ne kadar Kübra Ceferov diye geçse de, Doktor Kübra Ceferov diye geçse de, her zaman benim Küboş doktorum diye hitap ettiğim, azizem dediğim insan şu an evet bedeni burada değil ama ruhu daima kalbimde yaşattığım, her zaman benim için çok değerli olan bir insan Küboş doktorum. Ben haberini aldığım zaman gece hiç unutmam o günü. Gece saat 2'de dekanımızın paylaşımıyla görünce inanamamıştım. Çünkü 2 gün öncesinde beni aramış, hani görüşeceğimizi söylemiştik. Pazartesi günü ben sabırsızlıkla bekliyorum da hani göreceğim kendisini. Ama gece 2'de haberini alınca sabahlayamadım. Hani üniversitenin dekanını arayamazsın o saatte ama dayanamadım artık. Saat 5'e kadar dayandım ve benim için fakültede her zaman bir baba olmuş Behruz hocayı aradım. Şok olmuş bir şekilde. Evet, o üzücü haberi alınca çok etkilenmiştim. Kendime gelemiyordum. Gittik, evet büyük bir kayıp yaşamıştık. Bunun tarifi bile yok. Annem duyunca, haberini alınca bana kızım sen dedi, orada anneni kaybettin dedi. Gerçekten bir anneydi. Hani ben her zaman annemin bana öğrettiği bir şey vardır. Her zaman olman gereken yerde durman gerektiği şekilde dur. Yerini, haddini her zaman bil diye eğitmiştir bizi. O disiplinle, hep bir disiplini vardır annemin, bir çizgisi vardır. Kendi serhettini, sınırını hiçbir zaman kaybetme diye. Kübra doktor, üniversitedeki bütün hocalarımla hiçbir zaman öğrenci, öğretmen, öğrenci doktor diyaloğunun asla bir sınır ötesine geçmemişimdir. Her zaman sınırımı, haddimi korumuşumdur, bilmişimdir. Ama dışarıda o
aile ortamında olunca benim için çok daha başka. Bir anne gibi olduk her zaman. Kübra doktor benim için çok değerli oldu. Onunla çok muhteşem anılarım oldu. Yani hiçbir zaman diyemem ki keşke, evet, bugün burada olmasını elbette ki çok isterim. Ama ben Kübra doktorumla çok dolu dolu geçirdim. Her günümü annem yanımda olmadığı müddet içerisinde o hep yanımdaydı. Verdiği öğütlere hep dikkat etmişimdir. Çok değerli anılarım oldu benim Kübra doktorla. Hatta diyebilirim ki Azerbaycan'ın milli yemeklerini ilk defa bana öğreten de Kübra doktorum oldu. Mutfağına geçip bana teker teker öğretmiştir. Ve ben bugün onu diyebilirim ki ne mutlu bana ki ben Kübra doktor kadar herkes tarafından sevilen bir insanın öğrencisi, aynı zamanda kızı kadar değer verdiği insan oldum. Bu benim için hayatımın çok değerli bir parçası olarak daima kalbimde yaşayıp yaşatacağım. Hayat bir sınavdır diyenler yanılmırlar. İnsan yaşamına devam ettikçe birçok imtihana çekilir. Məhz bu sınaqlar insan xarakterinin iç dünyasını açıb göstərir. Ən çətini isə insanlıq imtihanından uzaq çıxmaqdır. Kübra Cəfərova bir insanlıq nümunəsiydi. Heç zaman qəlbindəki sızıltını, kədəri, yoxluğu, əzab və əziyyəti ətrafındakılara bildirməzdi. Bir qadın kimi həmişə öz qürurunu, əzimliliyini, mübarizliyini, fədakarlığını hər şeydən uca tutan bir qadın idi. Ətrafdakılarla söhbət əsnasında ondan heç ayrılmaq istəməzdik, dedilər. Çünki həyatın nəyə qadir olduğunu dərindən başa salmaq bacarırdı. O heç xoşlamazdı dünya 5 günlükdür deyən insanların fikrini. Qeyd edirdi ki, Tanrı tərəfindən insana verilən bu ömrü elə yaşamaq lazımdır ki, qəlblərdə daim yaşaya biləsən. Çox mehriban və həlim bir xanım idi. Çünki yaşadığı illər ərzində bir çox şəhərlər gəzmiş, dolaşmış, neçə-neçə xarakterli insanlarla təmasda olmuşdu. Həyatın hər üzünü görmüşdü. Yeni qurulan ailələrə, gənc qızlara bir il anası kimin hər zaman məsləhət verərmiş. Həmişə deyərmiş, çətin günün, dar günün ömrü az olur. İnsan çətin günü adlaya bilməsə, xoş sabahlara qədəm qoya bilməz. Onunla yol yoldaşı, həm söhbət olmaq insana çox rahatlıq gətirərdi. Olduq qədər dostu, tanışı sevən bir insan idi. İstər işlədiyi ali təhsil ocağında, istər cəmiyyətdə, istərsə də qonşuluqda əvəzi olmayan bir xanım idi. Bugün kimdən müsahibə aldıqsa, göz yaşlarını bizdən gizlədə bilmədi. Çox heyif Kübra xanımla deyərək bizə müsahibə verdilər. Kübra doktor Naxçıvan Dövlət Universiteti tibb fakültəsinin qurucularından biri olmuşdur. Onun fakültəmiz üçün haqqı, əməyi danılmaz idi. Kübra doktor üçün xatirələr çoxdur. Yəni onun xatirələri o qədər əzizdir bizim üçün ki, bu unudulmaz bir xatirələrdir. Bu insan demək olar ki, qeyri-adi bir insan idi. Bir həkim kimin, bir müəllim kimin və bir ana kimin, əsl ana kimin qeyri-adi bir insan idi. Bu insan öz fənnini, öz müəllimliyini, öz həkimliyini o qədər sevirdi ki, bunu öyrətməkdən zövq alırdı. Yəni o saatlarla öyrənməndir. Kimi fəaliyyət göstərir, o saatlarla öz tələbələrinə, öz elmini öyrətməkdən yorulmurdu. Və onun xatirəsi bizim üçün həmişə əzizdir. Ona görə ki, Kübra doktor hər bir işçiyə, hər bir tələbəyə öz analıq qayğısını göstərirdi. Bu qayğını biz onda gördükcə, bunun məsləhətlərini biz yerinə yetirdikcə, onun faydalarını gördükcə, ona daha çox bağlanırdıq. Yəni, onsuz günlərimiz bizim həqiqətən çətin bir günlərdir bizim üçün. Kübra doktoru qeyri-adi bir xarakteri var idi. Yəni, hər bir kəsinlə onun dərdini paylaşmaq üçün yəni, çox rahat bir ünsiyyət qururdu. Çox tələbəni özünə bağlayırdı. Çünki o həmin tələbələr onda bir analıq qayğısını görürdü, hiss edirdi və ona meyil eləyirdilər. Yəni, dərdini deməyə, onunla paylaşmağa, ondan nələrsə həyat dərsi almağa meyilli idi bizim tələbələrimiz. Və bu tələbələr də hər biri özünə görə Kübra doktoru sevirdilər. Hər birinin özünə görə, yəni bir hörməti, bir izzəti var idi Kübra doktora. Kübra doktorla bizim xatirələrimiz ən çox Türkiyə xatirələri idi. Yəni biz Türkiyədə hər il təcrübələrə gedirdi uşaqlarla. Kübra doktor ən çox mənimlə gedirdi Türkiyəyə. Onun yəni bizə praktika aparırdı, təcrübələr aparırdı uşaqlarımızı.
və bu dövrdə o uşaqlar üçün həm öz biliklərini, həm oradakı təcrübələri uşaqlara necə aşılamaq lazımdır, hər birini öyrədirdi. Uşaqların qayğısına necə qalmaq lazımdır, bunu mənə öyrədirdi. Hər bir dərsi mən Kübra doktordan demək olar ki, almışam. O bizim üçün yəni bir ana haqqı sayı qoyub getmiş bir insandır. Kübra doktor fərqli bir insan idi və elə bir dövrdə aramızdan getdi ki, ondan sonra uzun illər biz tədrisdə biraz dayandı, bir-birimizi görmədik, kollektivdə heç birimiz və ona görə də Kübra doktorun aramızda olmadığı həqiqətən də inandırıcı gəlmir. Düşünürük ki, nə vaxtsa bu qapıdan içəri girəcək, yenə kollektivin içində olacaq. Kübra doktor haqqında həddindən artıq çox danışmaq olar. Çox gözəl xatirələr var qalabınızda. Əvvəl onu deyim ki, Kübra doktor mükəmməl bir müəllim idi. Yəni, öz fənnini həddindən artıq sevən və sevdirməyə bacaran bir müəllim idi. Kübra doktor tibb fakültəsi açılandan, tibb fakültəsində anatomiya fənnini tədris edirdi. Amma bundan əvvəl uzun illərdə tibb kollecində işləmişdi, yəni bu haqda məlumatınız var. Amma tibb fakültəsinə gələndən sonra daha yüksək ballı, daha artıq bir qabiliyyətli tələbələrdən işləməyə onun üçün zövq verirdi. Və demək olar ki, dərsini çox mükəmməl səviyyədə qururdu. Kübra doktor auditoriya girəndə özünün çox fərqli metodikaları vardı. Yəni, normal müəllimlər kimi dərsləri tədris eləmirdi. Bəzən girirdi ki, bütün uşaqları yığıb başının üstünə və orada hansısa bir maket üzərində, hansısa bir sklet üzərində izah edir və tələbələrdə çox həvəslə dinləyirdi. Biz ruhun şad olsun deyirik ki, bir həkim, yaxşı ki, var idin, yaxşı ki, vardın və yaxşı ki, varsan, qəlbimizdə yaşayırsan. Kübra xanım yaxşı anaydı. Bilirsiniz, hamımız anayıq. Kübra xanımın həyat yoldaşı rəhmətə gedəndə böyük oğlunun 10 ya 11 yaşı olardı. Bu 3 övladı, özü də oğlan övladını. Həyata, ailəyə, millətə, dövlətə bağlı övladlar kimi yetişdirib. Üçü də ağıllı, kamallı, ailəsinin üstündə mehribancılıq və işlədikləri yerlərdə həmişə Kübra doktora sağ ol deyirdilər. Belə övlad yetişdirmişsiniz, biz də belə işləyir. Kübra doktor yaxşı nənə idi, həm də yaxşı rəfiqə idi. Kübra doktoru tək Naxçıvanda deyil, tək ailəsində deyil, tək Əlxan məhləsinin xanımları deyil. Kübra doktoru rayonlarımızda çox istəyirlər, tələbələrimiz çox istəyir. Təsadüfən Kübra doktor Xaçmaza getsə, eşitsələr, Kübra doktoru 10 adam qonaq aparacaqdı tələbələri. Və Kübra doktor yaxşı kollektivin üzvüydü. Bax, Kübra doktor rəhmətə gedəndən sonra elə bil ki, darmadağın olmuşuq. Tibb fakültəsində bir birlik var idi. Hamı dərdini Kübra doktora deyirdi, hamı Kübra doktordan məsləhət alırdı. Elə insanlar var ki, onlar eldən gedir. Kübra doktor tək tibb fakültəsindən deyil, tək övladlarından deyil, rəfiqələrindən deyil, Kübra doktor eldən getdi. Amma mən belə düşünürəm ki, onu sevənlər, onunla bir dəfə kontaktda olanlar həmişə onu yadında saxlayacaq, həmişə onu sevəcək və təbəssümsüz Kübra doktorun adını çəkmək mümkün olmur. Kübra Cəfərova üç oğul anası idi. Körpə yaşlarından qeyd etdiyimiz kimin övladlarına həm ata, həm də ana olmuşdu. Üç oğul övladını böyüdüb boya başa çatdırmaq, onlara təhsil vermək, ən əsası dövlətimiz üçün, vətənimiz üçün yararlı övlad böyütmək heç də asan olmamışdı. Hər axşam işdən evə dönən Kübra Cəfərova övladının dərsləri ilə maraqlanar, hər birindən ayrı-ayrılıqda bu gün sən nə etmisən, nə işlə məşğul olmuşsan suallarını verərmiş. Ailədə böyüyən bu üç oğul övladları analarının heç sözündən çıxmayıb, onun öyüd nəsihətlərindən faydalanaraq böyüyüb və bugün öz valideynlərinə, analarına minnətdarlıq hisslərini bildirirlər. Anamız bizim üçün hər şey idi. Çox zaman anamızla ana kimi yox, bacı-qardaş kimi də söhbət edərdik. Elə onun müqabilində də bugün hərəmiz bir dövlət qurumunda çalışır, işləyirik. Bununla yanaşı Kübra Cəfərova həm də gözəl nənə və qaynana idi. Gəlini Günel xanım ondan söhbət açanda göz yaşlarını gizlədə bilmədi. Anam bizə həm ata olub, həm ana olub. Biz körpə yaşlarında üç qardaş, üçümüz də orta məktəb şagirdləri olaraq atamız dünyasını dəyişib.
Anam bize hem at olup hem ana olup. Hatta anam həkim işləyirdi, uşaq həkimi. Xəstəxanada bax, növbə qaldı, gedin növbəsinə. Biz körpə olduğumuza görə, evdə tək qalmadığımıza görə, anam hətta işdən çıxıb tibb məktəbində pedagoji fəaliyyəti başlamışdı. Tək ki, biz evdə tək böyüməyək. Yəni, anam belə fədakar, cəfəkeş ana olub. Anam həm gözəl ana olub, həm gözəl mən olub. İş yoldaşlarına soruşsa, deyəcək, gözəl iş yoldaşı olub. Rəfiqədən soruşsa, deyəcək, gözəl rəfiqə olub. Uşaqla uşaqdır, böyüklə böyüklü. Hamıla dil tapmağı bacardı. Anam elə gözəl insandır ki, həmişə insanların münasibətlərində sülh qoyardı. Şəxsən mənim tez yuxuma girir. Yəni, tez yuxuda görəm. Biz üç qardaşıq, yalnız anam burada mənimlə qaldı bir yerdə. Mən yalnız sözü, söhbəti orada mənə deyirdi. Mən də indi mən sirrim, bir sözüm orada anama deyirdi. Yalnız bir dəfə görməm ki, mən ona nəsə deyim, o mənə dəstəkləsin. Yəni, kimisə haqqında pis danışım, o desin ki, düz deyirsin. Əksinə, mən nəsə pis deyəndə, o həmişə tərsinə danışardı. Deyər ki, yox, yaxşı tərəfi yoxdur. Yəni, insan haqqında yaxşı tərəfi düşün, yaxşı tərəfini düşün, pis tərəfini düşünmə. Kim orada olsun, hay eləməz. Ana müqəddəsdir, o Quranda belə cənnət ananın ayağı altındadır. Hətta belə bir Quranda kəlam da var ki, valideyn nə qədər yani yaşlaşır, yaşlasın, hətta of belə deməyin. İnsanın anatomik, fizyoloji xüsusiyyətləriyle əlaqədar olarak yine de deyirəm, insan inkişaf edən bir ağacdır. Ağacın toxumunu əkirik torpağa, gülün toxumu səpirik torpağa. O gövdə üzərində böyüyür. Gövdədən budaqlar, budaqlardan onun bəhribarı, meyvələr törənir. İnsan ömrü də belədir. İnsan inkişaf edən bir ağacdır. O ağacın körpəliyi var, onun pöhrəliyən vaxtı var, onun çiçək açan vaxtı var, onun bar gətirən vaxtı var və nəhayət o ağacın bir quruyan günü olur. Allah insanın da inkişafında, bu, adi bu meyvə ağacının timsalında biz görürük ki, insan ömrü bura bənziyir. Elə kaş bütün insanlarımız dediyimiz bu mərhələləri mərhələ-mərhələ keçsin. Yəni, qocalığın özündə gözəllikləri var. Böyük xoşbət, hər adam da gəlir qocalığa bəzən çatmır. Nə demək? Qocalığın da özünün mərhələləri var və qocalığa xas itirmələr var. Allah o pis itirmələrdən insanı saxlasın. Kübra xanım özünün fərdi və şəxsi keyfiyyətlərinə görə hər bir Azərbaycan qadını üçün nümunə olan şəxsiyyətlərdən biri idi. Tanrının ona bəxş etdiyi xarici gözəllik onun daxili gözəlliyi ilə tamamlanırdı. O, öz kökünə, elinə, obasına bağlı xanım xatın bir qadın olmuşdu. Kübra xanım keşməkeşli həyat yollarında öz təmiz, əməli və zəkası ilə fərqlənən bir xanım ziyalılarımızdan idi. İnsan şəxsiyyətə çevriləndə ona olan hörmət, ehtiram əbədiləşir. Məhz bu ona görədir ki, Kübra xanımı tanıyanlar da ona bir şəxsiyyət kimi yanaşıb, onu sevirdilər. Bütün sənətlər şərəflidir. Müəllim peşəsi isə bütün sənətlərin tacıdır. İskəndərdən soruşublar, atanı çox sevirsən, yoxsa müəllimini? Böyük sərkərdə cavab verib ki, müəllimimi. Atam məni fani dünyaya gətirib, müəllimim isə məni əbədiyyəti bəxş edib. Mənalı ömrünü gənc nəslin təlim tərbiyəsinə həsr edən bacarıqlı müəllim, gözəl insan, sədaqətli dost və xeyriyyəçi, mehriban ana, gözəl nənə Kübra Cəfərova onu sevənlərin qəlbində daim yaşayacaq və yad olunacaqdır. Ölüm sevinməsin qoy, ömrünü vermir bada. El gətirini canından daha əziz bilənlər. Şirin bir xatirə tək qalacaqdır dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər. Hər yolun xatirədir. Çıxdım yola biz, dəli olub bu dəniz biz.
bir anadır.